647 ədəd 7 ay ərzində nəqliyyat vasitələrinin əsaslı təmir etdirmişik daşıyıcılara, sahibkarlara. Digər marşrutlarda da şikayətlər var, ara intervalı ilə bağlı, nəqliyyat vasitələrinin belə deyək, sərnişin dolu yanacaq doldurma məntəqələrinə girməsi ilə bağlı. Əsas məqsədimiz də həmin şikayətlərə operativ cavab verməkdir. Biz artıq yeni layihə üzərində işləyirik, marşrut şəbəkəsinin optimallaşdırılması ilə bağlı. Son, belə deyək, 1 sentyabr tarixinə 4 marşrut istifadəsiz işləməyən marşrutlar tərəfimizdən belə deyək, hərəkəti dayandırılmışdır. Digər optimallaşdırma işləri aparılıb, üst-üstə düşən marşrutlarla bağlı işləri aparılıb ki, yəni, belə deyək, 60-70 80% üstə düşən marşrutlar birləşdirilməsi istiqamətində işlərimiz gedir.